Azərbaycan Respublikası prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hicmət Hacıyev Ermənistan xarici işlər nazirliyinin Türkiyəyə qarşı ittihamlarla çıxış etməsi ilə bağlı müsahibə verib. Azərtac müsahibəni təqdim edib. Ermənistan xarici işlər nazirliyinin Şərqi Aralıq dənizi ilə bağlı açıqlama verərək Türkiyəyə qarşı ittihamlarla çıxış edib. Bu barədə şərhinizi öyrənmək istərdik. Ermənistanın bölgədə sülh və ya təhlükəsizliyə ciddi təhdid törədən təcavüzkar siyasətinin nəticələrini aradan qaldırmaq əvəzinə bu kimi cəfənci açıqlamalarla çıxış etməsi bir daha rəsmiləyir Ərəvanın əsl niyyətinin özü işğalçı siyasətini gücləltmək və digər ölkələrə qarşı yalan və saxta ittihamlar ilə sürümək olduğunu nümayiş etdirir. Türkiyəyə qarşı ərazi iddialarını dövlət gerbində əks etdirən Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərini 30 ilə yaxındır ki, hərbi işğal altında saxlayan Ermənistanın Boğaz flaması həm gülünçdür, həm də riyakarlığın son həddi və özünə aid olmayan məsələlərə müdaxilə cəhdidir. Ermənistanın Şərqi şər Aralıq dənizindəki vəziyyətdən qətiyan xəbəri yoxdur və onun bəyanatının yeganə səbəbi mövzunun Türkiyəyə aid olmasıdır. Ermənistan öz yerini bilməli və ändazəsini aşmamalıdır. Ermənistan rəhbərliyi başa düşməlidir ki, diplomatiya ciddi bir sahədir və burada Boğazdan yuxarı məsuliyyətsiz bəyanatlara yer yoxdur. Türkiyə Xarici İşlər Nazirliyi tərəfindən Çox düzgün qeyd olunmuşdur ki, Ermənistan Sevən adlandırdığı, amma əsl tarixdə Göyçə olan gölü Aralıq dənizi ilə qarışıq salmamalıdır. Ermənistan rəsmilərinin bu günlərdə Sevr müqaviləsi ilə bağlı verdikləri bəyanatlar bir daha göstərir ki, bu ölkə keçmişin gövəyi olmaqdan qurtulmaq, əsassız nifrəti kənara qoymaq və qonşuları ilə sülh şəraitində yaşamğa öyrənmək ixtirasında deyil. Qardaş Türkiyə beynəlxalq hüququn norma və prinsiplərini və öz milli maraqlarını rəhbər tutaraq Şərqi Aralıq dənizində fəaliyyətini həyata keçirir. Oruç rəis seismik cəmsinin də təyinat məntəqəsinə yan alması qanuna uyğun xarakter daşıyır. Biz Türkiyənin mövqeyini birmanal dəstəkləyirik. Türkiyə beynəlxalq hüquqa uyğun olaraq bölgədə öz haqqını, maraqlarını və mənfəətini qoruyur. Prezident İlham Əliyevin vurğuladığı kimi, Azərbaycan və Türkiyə daim bir-birinin yanındadır. Dünyada Azərbaycan və Türkiyəyə qədər bir-birinə yaxın və bağlı olan ölkələr yoxdur. Elmastanının Dövlət Sərhədinin Tovuz rayonu istiqamətində törətdiyi Təhribatlar zamanı Qardaş Türkiyənin Azərbaycanə verdiyi qəti dəstəyi, ölkəmizdə keçilmiş birgə hərbi təlimləri, Türkiyənin Müdafiə Nazirliyi başda olmaqla ordu rəhbərliyinin ölkəmizdə səfərini yüksək qiymətləndiririk. Azərbaycanın region dövlətləri ilə əlaqələndirən danışarkən Azərbaycan-Gürcüstan münasibətləri barədə fikirlərinizi bilmək istərdik. Azərbaycan ilə Gürcüstan arasında dostluq və strateji tərəfdaşlıq münasibətləri mövcuddur. Əlaqələrimiz mehriban qonşuluğun ən uğurlu modellərindən biridir və digər ölkələr üçün nümunə ola bilər. Hər iki ölkə ərazi bütövlüyünün pozulmasından əziyyət çəkir. Ölkələrimiz bir-birinin ərazi bütövlüyünü və suverenliyini dəstəkləyir. Azərbaycan hakimiyyəti və Gürcüstanın hazırki iqtidarı arasında etimada əsaslanan konstruktiv dialoq mövcuddur. Biz istənilən məsələni açıq sürətlə və dostcasına müzakirə edirik. Bu əməkdaşlıq qarşılıqlı faydalı xarakter daşıyaraq xalqlarımızın və dövlətlərimizin maraqlarına xidmət edir. Bu günlərdə Ermənistan'a göndərilən silahların rəsmi tibli istifadə tərəfindən ölkə arasından tranzit kimi istifadə edilərək keçilməsinə imkan verilməməsini yüksək dəyərləndirdik. Həm Azərbaycan, həm də Gürcüstan hökuməti münasibətlərin bundan sonra da daha da dərinləşdirilməsi azmindədir.